Aleykum, doğru haber. Mənim bu yoldaşım yataq xəstəsidir, birinci qrup əlildir. Xroniki xəstə deyil, düz bağırsağından üzr istəyirəm. Əməliyyat olub, ağır əməliyyatdan çıxıb. Bizim yaşayışımız çox çətindir. Xahiş edirəm cənab prezidentimizdən, ondan, Mehriban xanımdan, bizə yardım eləsin, kömək eləsin. Çox evdə yaşayırıq. Dəfələrlə nə qədər gedib məlumat vermişəm rayona, Ağsu rayonuna, Ağsu rayonunun Bəngəbir kəndində yaşayırıq biz. Əliyev Muxtar, Muxtəsər oğlu, Əliyevan Nüşabə, Soltan qızı. Sizdən artıq dərəcədə xahiş edirəm, bizə Allah rızası üçün kömək edəsiniz, yardım edəsiniz. Bizim bu evin yerinin polu da yoxdur, uçuq öydür. Kərpic, köhnə kərpic damıdır, palçıq damıdır. Dəfələrlə də gedib məlumat vermişəm rayonun icra başçısına, ondan, hamısına, ondan, bələdiyyəsinə, Axsulun bələdiyyəsinə, bizim nə ayağımızda torpaq var, nə ev var. Bu da babasından qalan köhnə əmilərinin evidir. Vaxt olacaq, onlar da bunu bizdən alacaqlar. Bizdə qalacaq havada. Atasından qalan uçuq palçıq damında da iki dənə ruhu ağır xəstə bacıları yaşayır. Xahiş edirəm, nümayəndə göndərin, gəlsin, baxsın. Bizim vəziyyətimiz çox çətindir, uçub ev tökülür. Atasından qalan evdə uçur orada, bu da burada uçur. Biz harada yaşayacaq? Biz də Azərbaycan vətəndaşıyıq. Xahiş edirəm, prezidentimizdən, cənab prezidentimizdən bizə Allah rızası üçün kömək eləsin, yardım eləsin. Bizim də evimizi, bizə də evlə, onunla evimiz olsun, yaşamağa yerimiz olsun. Xahiş edirəm sizdən, çox artıq dərəcədə. Yaxından görsün, aydın olsun. Bax, baxın, xahiş edirəm sizdən, görün nə gündə yaşayır. Bax, palçıq damıdır. Biz də Azərbaycan vətəndaşıyıq, bizim də yaşamağa hüququmuz var. Mən saldat böyüdürəm vətən üçün. Bir oğlum, bir qızım var, üzr istəyirəm. Bax, bu uşaqlara sosial yardım da almıram mən. Birinci qrup əlildir yoldaşım. Sizdən artıq dərəcədə xahiş edirəm, kömək edəsiniz, yardım edəsiniz. Pampersinə də yoldaşımın pul çatdıra bilmirəm. Yaşadığımız yerə baxın. Baxın, görün, biz nə gündə yaşayırıq. Sizdən artıq dərəcədə xahiş edirəm. Ağsu rayonundan torpaq verirsin, mənim də bir səliqəli bir evim olsun balaca. Dövlətimiz kömək eləsin mənə də. Mən də bu yaşayım da, babası yaşayım, bu balalarımı büyüdüm. Sizdən artıq dərəcədə xahiş edirəm. Bax, uçub tökülür, əldən gedir. Vəziyyət çox çətindir. Vəziyyətimiz çox çətindir. Xahiş edirəm sizdən. Bizim də yaşamağa bir evimiz, eşiyimiz olsun da. Uçub gedir, qədimi öldür, rəfi də çək. Qədimi evdir bu. Bu qədimi evdir, oranı çəkmə. Deyib, oranı çək. Uçan, deyib, çat deyən bax da gör, uçub palçıq damıdır. Hamısı uçub gedir əldən. Görün nə gündədir. Belə yaşayış çox çətindir belə. Gəl buranı çək. Deyim, ana, bax, bax, ulan, paların yanı gözünə gündədir. Buranı təmiz götür, bax, uçub gedir əldən, bax. Zəlzələdən də bura uçub gedir əldən. Nə qədər gedib məlumat vermişəm, heç kəs baxmır. Axı, biz Azərbaycan vətəndaşıyıq. Birinci qrup əlin, iki körpə az yaşlı uşaqlarım. Xahiş edirəm sizdən, nəzərə alın. Allah rızası üçün bizə kömək edin.